Hamınıza salam dostlar. Bu videoda Vivo V60 Lite adlı telefonu incələyirik və həmən başlayaq. Dostlar, sizdən bir xahişim var, odur ki, bu videoya keçməmişdən əvvəl bu videonu bəyənərək kanala abunə olmağı unutmayın və indi təşəkkürlər. Dostlar, bu telefon X7 Pro'ya çox oxşuyur. Çərçivələri incədir və nöqtə şəklində bir kamerası var. Plastik korpusludur, yəni bu heç bir metal zad yoxdur bunun çərçivəsində. Biraz LED flaşı fərqlidir, biraz yumru şəkildə, yəni dairə şəklindədir. Dostlar, telefonumuz yəni 5G-ni dəstəkləyir, amma telefon biraz ağır telefon dostlar, 194 qramlıq bir telefondur. 5G-ni dəstəkləməsinin səbəbi də prosesorunun yaxşı olmasından irəli gəlir. Dostlar, telefon IP65 su sıçramalarına qarşı dayanıqlıdır və telefon AMOLED ekranından gəlir dostlar, 120 Hz HDR10+ canlı bir ekran dostlar, 388 ppi bir ekrandır. Biraz piksel sıxlığı aşağı olur. 4-cü səviyyə bir şüşə ilə qorunur. Full HD+ ekran. Android 15 ilə gələn telefonumuz MediaTek Dimensity 7360 prosesorundan güc alır. Bu prosesor 2.5 GHz-lik 4 ədəd A78 nüvəsi və 4 ədəd A55 nüvələrindən istifadə olunaraq çalışır. Mali G615MC2 adlı bir ekran kartından güc alır dostlar. Dostlar, telefonumuzun kamerası 50 megapikseldir. Sadəcə 1.8 diyafragmadır və 8 megapiksellik ultra geniş bucaqlı kamerası da var. 120 dərəcəlikdir. Onun kameramız 32 megapiksel, 2.5 diyafragmalı, 4K 30 FPS, 1080p 30 FPS video çəkir. Arxa kamerası 1080p 60 FPS-ə qədər video çəkə bilir. Birazdan hamısını deyəcəyik dostlar. Dostlar, telefonumuzun cüt kolonkası var, bir də barmaq izi okuyucusu ekran altına yerləşdirilir. Bu da AMOLED ekran olmasından irəli gəlir. Dostlar, telefonumuzun bataryası həqiqətən böyükdür. 90 wattlıq batarya doldurucu, yəni zaryadka aparatı çıxır. Bataryamız isə 6500 mAh-dır. Dostlar, telefondan bu qədər. İndi isə telefonun əsas məsələsinə gələk, Antutu xalına. Dostlar, telefonumuzun Antutu xalını sizə göstərirəm. Dostlar, telefonumuzun Antutu xalı 916.000 civarındadır. Bu da gündəlik istifadə üçün olduqca yaxşıdır. PUBG Mobile-da yaxşı şəkildə oynada bilərsiniz. Amma mən sizə orta ayarları tövsiyə edirəm, çünki bu telefonu isindirə bilər. Bütün nüvələrin güclü olmadığına görə də isinmə aşağıdır və throttling-də demək olar ki, yoxdur dostlar. 60 dəqiqəlik test sonrası telefonun aşağı, yəni isinmə göstərməsi nəticəsində throttling-in aşağı olduğunu görürük. Bu da yaxşıdır, çünki oyun oynayan birisinizsə, yəni siz davamlı bir şəkildə yəni oyunu oynaya bilirsiniz və görmüş olduğunuz kimi sadəcə 1 dərəcə istilik artışı mövcuddur. Bu da telefonun olduqca sərin bir telefon olduğunu bizə göstərir. Dostlar, bu videodan bu qədər. Özünüzə yaxşı baxın, sağ olun, salamat qalın. Yenə də deyirəm, videolara qataraq kanala abunə olmağı unutmayın. Çox sağ olun.